Hamıya salam. Sizlere keçen dəfə verdiyim cümlelerin tərcümelerini istəyirəm, təqdim edim. Siz nə zaman filmə gedəcəksiniz? Nə zaman? Birinci nə gəlir döndə? Bizim sual sözümüz. Когда вы пойдете в кино? Sual sözündən sonra ilk olaraq çox zaman bizim ikinci sözümüz nə olur? Mübtədamız, yəni o hərəkəti kim icra eləyəcəksə o. Sən, o, biz, Züleyxa, Rəsmiyə, nə bilim, bütün bu adlar. Yəni kim, pişik, it, heyvanlar, yəni kim hansısa hərəkəti icra eləyirsə o. Когда вы. Sonra gəlir bizim feilimiz. Пойдете. В кино. Fikir verin, burada getmək var və вы var. Deməli, kino hansı padejdə olacaq? Vinitinli padejdə olacaq. Çünki biz bir istiqamətə doğru gedirik, düzdür. Buradakı bu вы vinitinli padejin vısıdır. Və vinitinli padejdə kino o ilə bitir. Deməli, ikinci sklanyanyadır. Çünki orta cinsdədir bu. Ona görə də orta cinsdə bizdə heç bir şey əlavə olunmur kino sözümüzə. Amma kino sözü canlı olsaydı, onda əlavə oluna bilərdi, yadınızda mı dərsiniz? Canlı deyil deyə heç nə əlavə olunmur axırına. Məsələn, druk sözü. Druk sözü ikinci sklanyanyadır yenə də, kişi cinsidir. İkinci sklanyanyamıza nə ayrı idi? Kişi cinsi, bir də orta cinsi. Onda druk sözünə a əlavə oluna bilər. Muş sözünə muja deyə bilərik, druga deyə bilərik. Amma bizim kino sözümüz və yaxud da hansısa başqa sözlərimiz ikinci sklanyanyada, vinitinin padejdə heç bir şey almır, canlı deyil deyə. Bu arada birinci sklanyanyaya da muskoy, rot aid deyə. Amma hansı muskoy rot yadınızda? Axırı ailə bitən. Məsələn, muşina, muşina sözü ailə qutarsa da muskoy rotdadır. Və axırı ailə bitir deyə birinci sklanyanyaya aiddir. Məsələn, ya люблю мужа. Amma mən kino sevirəm. Ya люблю кино. Sadəcə кино. Sonra, o səni anlayır. Kişi cinsində o, yəni он. Понимает тебя. Və yaxud da он тебя понимает. Rus dili elə bir dildir ki, bu dildə siz sözlərin yerini dəyişik söyləyə bilərsiniz. Amma sizin üçün də yaxşı olar ki, sıralamanı hələ təzə-təzə öyrənəndə mən dediyim kimi eləyəsiniz. Birinci mübtəda gəlsin, yəni hərəkəti icra eləyən şəxs. Daha sonra hərəkətin adı. Ondan sonra kimin üzərinə icra eləyirsə o və yaxud da harasa gedirsə o sözlər. Axırda da misal üçün zamana aid sözlər. Mən bu haqda Mariyadan soruşdum. Я спросила об этом Марию. Və yaxud da я спросила Марию об этом. Об этом məsələsini sizlərlə keçdik, düzdür? Bir də bu cədvəldə oba baxın, hardadır? Предложено падежда. Keçəcəyik bunu sizlərlə. Daha, yəni kapsamlı olaraq tüklər demişkən. Amma oradakı Мария sözü artıq vinitinli падеждədir. Və Мария A-nan qutarır. Birinci склонение deyə, bax, buradakı U əlavə olur. Birinci склонение-də U əlavə olunurdu, düzdür? Sən onları tanıyırdın və yaxud da bilirdin. Ты знал их. Biz hava limanına gəldik. Мы приехали в аэропорт. Yenə də aeroportun axırında heç bir şey yoxdur. Niyə? Niyəsini bayaq danışdıq. Küçədə otel var. Var məsələsi. Есть. На улице есть гостиница. Misal üçün, belə cümlələrdə, var olan cümlələrdə fikir verirsiniz, digər sözlərimiz hamısı. O na ulica sözü artıq predlojno padejdə olur. Yadınızda biz sizlərlə cümlələri bir-birindən fərqləndirdiyə, dedik ki, bir şey artıq haradasa mövcuddursa, orada predlojno padejdir. Harasa gediriksə, orada vinitinli padejdən istifadə edirik. Amma nə isə təsir eləyiriksə, yəni Laura denən dedik də bunları ümumi olaraq, nə isə təsir eləyiriksə, onda datilini padejdən istifadə edirik. Bax, həmin orada na ulica, есть гостиница sözündə də həmin o, nəsə, гостиница hardadır? Küçədə var da, düzdür. Həmin o küçədə sözü artıq предложено падеждə olur. Amma отель sözü adi именинный падеждə, yəni ki, adlı halda qalır, o heç bir halda deyil. Они тебя видели. Onlar səni gördülər. Bitməmişdi. Mən İtaliyaya getməyəcəyəm. Я не поеду в Италию. Пойду, yox ha, поеду.
Onu da fərqləndirməsini bilirsiniz de, hansı ki transportla, bez transporta, bez yəni transportsız, sızsız, süzsüz şəkilçisi onlardan bezdir. Biz de deyilir, bez problemsiz. O məsələ hər iki dildən şəkilçi bir arada. O şəhəri tanıyır. Она знает город. Знать сөзі де біз сізден не кечті. Ханс падежда де винительный падежда. Оны гөрі город сөзі де кіші джинсінді олдығы үшін ене де бұра хеч бір шекелчі әлаве олымыр. О дәнзе бақты бітмішті. Она посмотрела на море. Посмотрет сөзі де хәмчінін винительный де кечмешті сіздерін. Джан концертта кетті. Джан пошел на концерт. Отакда стол бар. Комнате, yine de bakın, в комнате предложенный падеж. Есть стол, стул, hansı olursa. O seni sevir. Он любит тебя. Ты sözünün винительный падежде olan forması. Тебя. Parkta ресторан var. В парке есть ресторан. İlk derslerde sizden demiştim, ресторан sözü e ile yazılsa da i kimi okunur, ресторан. Ona bakın. Посмотрите на него. Yevo yox, nevo, niyə nıbra gəldi sizlə bunu da danışdıq. Çünki belə qulağa daha yaxşı səslənir. Çünki əslində söz yevodur. Sadəcə na sözündən sonra həm burada sait, həm burada sait qulağa yaxşı səslənmir deyə belə halda n hərfi əlavə olunur. Sonra mən sizə bu sözləri vermişdim. Demişdim ki, bu sözləri dativ padejdə yazın zəhmət olmasam. Deməli, çilavek sözü olacaqdı çilaveku. Deməli, ikinci skaneniyada kişi cinsində olan sözlərə u əlavə edirik. Bir daha da bu cədvəlimizə baxaq ona görə. Dativ padej, ikinci skaneniya, yəni kişi cinsi, bir də orta cinsdə olan sözlər nədir? U və yaxud da you. Qadın cinsi nə əlavə edirdik? Qadın cinsi və yaxud da kişi cinsində olan, amma a ilə bitən sözlərə, yəni e əlavə edirdik. Nolivoy akançiyani məki znaqla qutaran qadın cinsi sözləri isə i əlavə olunacaq. Gəlin, davam edin, baxaq sözlərimizə. Druk sözünə, yenə də sadəcə u əlavə olunacaq. Görürsünüz, q, kişi cinsi. Brat, yenə də u əlavə olunacaq. Sin olacaq, sin. Atses olacaq, atsu. Hə, sadəcə bu sözə fikir verin ki, yadınızda qalsın. Atses yazılır burada, amma e hərfi düşür. Datinə padejə keçəndə olur atsu. Bu söz istisnadır, yəni ki, istisnai şəkildə düzəlir, yadınızda qalsın. Axırı ona qutarsa da ortada bir sayət düşür bu, yenə dəl oldu mənə bu qələm. Manager sözü, adi yenə də R-la bitir kişi cinsidir, ikinci skaniyada U əlavə olundu. Oficianta, oficiantu, qorod, qorodu, strana artıq A-la qutarır. Birinci skaniyada, ona görə nə əlavə olundu? E, strane, женщина, A-la bitti, женщине. Мужчина, мужчине. Мужчина сөзі бақ, ене де дейрі. Кіші жинсінде де, ама анан бітір дей, бірінші сұқане яды. Оның көріні «э» әлаве олыр. Девушка, девушке. Официантка, официантке. Сестра, сестре. Мать, артық, аха, бұ үкі сөзді. Матери, дочери. Яны, мать вә доч сөзі де, біраз башқа жүрі. Keçir datinin padirca, bu sözləri yadımıza saxlayırıq. Atset sözü, mat sözü, bir də doç sözü. Bu ailəyə o aid olan üç söz. Hansı ki, biraz daha fərqli keçir. Bunları da tez-tez oxuya-oxuya gözünüzün qabağına getirə-getirə yadınızda qalacaq ki, mat olacaq materi. Yəni, biz anamıza hədiyə verdik deyəndə, ya podarila podarıq materi olacaq. Mat olmayacaq. Çünki podarka veririk, ona təsir edirik və ona görə də söz datinin padirca olmalıdır. Materi. Sadəcə mama sözünü keçirtmək istəsəz datinə padejə olacaq. Mame, misal üçün, deyə bilərsiniz. Amma yəni, qramatik olaraq mat sözü işlənir deyə materi. Kitablarda belə görəcəksiniz. Mən dostuma zəng etdim. Ya, pozvanil drugu. Artıq biz datinə padejdəyik. Kiməsə zəng eləmək, datinə padej tələb edir. Düzdür, zəng eləyir elə bilə. Ona zənginə təsir edirik, belə yadınızda saxlayın. Ona görə drug sözünə bir u artırılacaq. O, menecerə kömək edir. Ana, pama, qayıt, yenə də təsir var. Dacilini padej, menecer o. Kitabı qızına ver. Baxın, burada indi iki şeyə təsir var. Hə
Həm biz kitaba təsir edirik, həm də qıza təsir edirik nəsə vermək. Necə ki, deyirəm, biz kiməsə hədiyə verəndə də datini pacırdı, elə bil ki, ona təsir edirik hədiyə verməklə. Manipulyasiya edirik üstündə. Eləcə də baxın, burada iki sözün ikisi də təsirdədir. Ona görə dai, knigu və dai doçeri var, elə bil ki. Amma biz bunu birləşdirmişik, olacaq dai, knigu, doçeri. İkisi də bunların datini pacırdədir. O, oğluna kitab oxuyacaq. Ana, почитает книгу сыну. Burada mən bitmiş də vermişəm, istəsəz bitməmişdə də verə bilərsiniz. Bu cümləyə sadəcə belə daha uyğun gördüm. O, qıza cavab verdi. Он ответил девушке. Cavab verməkdə. Дательный падеж, девушка, а. Ona görə E-lə qutardı axırı. Дательный падеж. Sən bacına inanırsan. Ты веришь сестре. İnanmaq sözü də dətini pacaj tələb eləyir. Menecərə cavab ver. Atvet menecəru. Atvet sözü nə idi? Əmr cümləsi. Pavelitinin. Biz qardaşımıza zəng etdik. Мы позвонили брату. Sizlərlə nə danışmışdıq? Bizim qardaşımız, necə ki my brother deyirlər ingilislər. Elə bir şeyə ruslarda ehtiyac yoxdur. Sadəcə brato demək. O anlama gəlir ki, my brother. Yəni, burada artıq mayımı, bratu falan belə bir sözlərə ehtiyac yoxdur. Zvanili bratu. Onlar analarına kömək etdilər. Keçmiş zamanda və bitmişdə. Они помогли матери. Və yaxud da маме. Məncə, маме də olardı burada. Dostuna yaz. Напиши другу. Kiməsə yazmaq, necə ki, zəng eləmək, yazmaq, hədiyə vermək. Hamısı elə bir də adama təsir edirsən, sən manipulyasiya edirsən, ona görə datilini pacar. Düzdür, sizlərlə keçən dərsimizdə artıq sağollaşmışdıq, bir daha sağollaşıram, çünki yadıma düşdü ki, sizlere mən bu cümlələrin tərcüməsini verməmişdim. Yadıma düşdü, yəni yadımdaydı da, sağ olsun xüsusi hafıza teknikləri, türklər demişkən, onların sayəsində, xüsusi qidalama sayəsində yaddaşım çox yaxşıdır. Sadəcə olaraq, yəni belə biraz sırasız oldu. Birinci o videonu çəkdim, sonra bunu elədim. Bir daha təşəkkürlər. Спасибо, что были с нами. До свидания.